Bəli, hörmətli məclisləri, bugün bu məclisdə Toy məclisinin əsas tərəfi, şah tərəfi olan qudalar, qız evinin nümayəndələri var. Aşır yaxın gəl qağa. Bugün gözünüz aydın olsun. Qudalıq yollarında sizlərə uğurlar diləyirik, can sağlığı arzulayırıq. Arzu edirik ki, can deyib can eşidən qudalardan olasınız. Qucağınızda nəvə nəticə gəzdirən qudalardan olasınız. Və sizinlə bərabər bütün qudalar nümayəndələrini mən buraya dəvət edəcəm. İlk öncə sizin təbriklərinizi eşitək. Bütün qudalar, qız ön nümayəndələri meydanlarında. Allahdan arzu edirəm ki, biz iki quda şirin olaq. Bizim aramızda heç bir çin kibiri olmasın. Bəylərimiz həmişə xoşbəxt olsunlar, başı uca olsunlar. Bizi utandıranlardan olmasınlar. Həmişə qaynənəsinə ana, qaynətəsinə ata desinlər. Həmişə adalı surfa salsınlar. Xoşbəxt olsunlar. Sağ ol qağa, çox sağ ol, gözünüz aydın olsun. Və bütün qudalar nümayəndəsi, meydan məclisçilərindir. Aşla, bəxşim anayım. Kizir oğlu Mustafa bəy, bir bəyin oğlu, zor bəyin oğlu. Kizir oğlu Mustafa bəy, bir bəyin oğlu, zor bəyin oğlu. Sen eşmeleyim sen,
koy. Ölüm senin kucağında. Abdullah Qaqaşlı xahişini. Sağ ol. Bu dünyanın bunu da var. Gülüm senin kucağında. Lan olay dedim ne yaydı. Dilim senin kucağında. Bu dünyanın bunu da var. Gülüm senin kucağında. Lan olay dedim ne yaydı. Dilim senin kucağında. Oh,
işlərinə Toy bir şansdır hələ Sevirəm ev oba Kör olsun umuda Ana yurdum qaba Toy bir şansdır hələ Sevirəm ev oba Kör olsun umuda Ana yurdum qaba Allah ana yurdum qaba Yetirmer doğullar, bizi duğan analar Dilimin hem vermesi, her an sizi yalnız Yetirmer doğullar, bizi duğan analar Kalbanın her kerde, her an sizi yalnız Toy toy bir sandır her an Sizler için bir el ele vererek güzel şeyleri yaralar
Əzim mağara qaldı, toylarımız mağara qaldı. Rafiq Qudu gözləməkdən gözlərimiz ağara qaldı. Gəl çıxdın, Allah sana insaf versin. Xanım Quda da gəlsin. Nə bir Quda mən sohbəti? Xoş gəlmişsən ay Quda, ay Quda, ay Quda. Gəlişin oldu bayram, ay Quda, ay Quda. Xoş gəlmişsən ay Quda. Bir budağın özəysən, özəysən ay qudam Qudam ay qudam, mehriban qudam Ey əziz qudam Qudam ay qudam, mehriban qudam Ey əziz qudam Sən evimizin bəzəysən, bəzəysən ay qudam Qohum kimi əbəlsən, əbəlsən ay qudam Sən evimizin bəzəysən, bəzəysən ay qudam Qohum kimi əbəlsən, əbəlsən ay qudam Çox gözəl, var olun qudalar, təşəkkür edirik. Allah canınıza sağlık versin. Size bir daha can sağlık arzularım. Siz güzel insan, güzel hakimsiniz. Şimdi ferman, hakim bir
oyun havası istemişti. Oyun isteğini de yerine getirerek ondan sonra maçımız devam edecek.
Benim sizden bircə xahişim, bircə tövsiyem var. Pis mühendislerden uzak olun.
Thank you.
We'll be right back.
Alo.
sen gibi tebrik edin. Çok sağ ol. Ama burada geçtiler. Sana salam söylüyorlar. Çok sağ ol dediler. Evet. Mahal ki ve sen gibi tebrik edin. Hoş bak bana. Hoşça kal. Mahal ki bak. Sağ ol. Mahal. Sağ ol. Başarılı. We'll be right back.
Naslar, Rəfail təbrikələr, Səmmə təbrikələr, Ucudan Gülnaz. Onların hər birlərinə çox sağ ol deyirəm bu efir vasitəsilə. Təşəkkürümü bildirirəm ki, belə bir gözəl gündə bu toy məclisini təbrik edəcək. Rafiqə göz aydınlığı verirlər, gənclərə xoş arzuları çatlar. Çox sağ olun, Rəfail. Təşəkkür edirəm hər birinizə. Var olun. Bakıdan Gülümsər, Vüsal, Tural təbrik elədilər. Onların deyəsən anaları buradaydı bugün. Çox sağ olsunlar. Bu təbrik üçün onların hər birlərinə təşəkkür edirəm. Var olun deyirəm. Bəli, hörmətli başları. O cümlədən Rənanın qızları telefon açdılar. Təbrik elədilər. Çox sağ olsunlar. Hər birlərinə təşəkkür edirik. Gözəl bu toy məclisini təbrik edənlər üçün var olun deyirlər. Bəli, hörmətli dostlarım, hər gözəl günün Elvin hər gözəl günün başlanğıcı və sonu olan kimi bu gözəl toy məclisinin yaxın sonuna yaxınlaşdı. Rafiq necə oldu? Rafiq. Rafiq çox sağ olun. Xanım bacı çox sağ olun. Doğrudan da möhtəşəm bir toy təşkil edəndiniz. Bugün sizə, sizin ətrafınızda dayanan sizlərə, dəstəyən insanların hər birlərinə təşəkkür edirəm. Bu toy məclisinə yığışan insanların hər birinin ailəsində toylarda görüşmək arzusu ilə sağollaşacaq. Balalarınız xoşbəxt olsun. Dədə Qorqud ansamblına fərman başda olmaqla gözəl, möhtəşəm şən toy apardığı üçün çox sağ olun deyirəm. Qabal studiyasına çəkdiyi üçün təşəkkür edirəm. Fotoqrafımız çox sağ olun deyirəm. Sizlərə isə bir daha saadet, hoşbəxtlik arzulayıram. Elvin Bey, Kerem Hanım, bu gecələrə çoxlu sayda xeyir dualar verildi. Xeyir dualarınızı bizlər verdi, bəxtinizi talih edilsin. Beşik başında dayanasınız, körpə qayası çəkəsiniz, balam böyüyəsiniz, qız keçirəsiniz, gəlin gətirəsiniz. Ağsaqqal, avqırçə yolasınız. Sizə bolluca-bolluca evlatlar diləyirik. Alkışlarınızla gözler musiki sanalar ile gözler mevcut terk edeceğim. Ve elbette koşamayacak bu ömrü yolcusu sözünden göre daha zor. Gelecek güzel bir kaynağı çıkmış sana gelin. Sen öyle.
sağ olun, başı dövlətdir. Belə yariyan qariyan bəndən alırdım. Amin, inşallah. Neyinim, necəm dedirtməsin, alıqalasa. Ot. Xeyir dua ver, görək. Mən balalı böyüklüyümlə münasibətini təbrik edirəm. Ona xoşbəxtlik, uzun ömür, can sağlıq arzu edirəm. Ona gözəl balalar yetişdirməyə arzu edirəm. Tərbiyəli, dinli, imanlı balalar yetişdirməyə arzu edirəm. Gün o gün olsun ki, o da bir ata olsun. O da balalar toyu görmüş olsun, nəvələr toyu görmüş olsun. Biz də inşallah çatarıq, görərik nə yaxşı. Görməliklə, sağ olsun. Allah qoşa qarşısınlar. Uşaq eləsin, ya Rəbb. Allah gözdən nazardan saxlasın. Allah tala ürəyi istəyən kimi gözəl yaşayış qismət eləsin. Amin. Allah xoşbəxt eləsin. Oğullu qızda olsunlar, uruz qismətdə olsunlar. Atana qədri bilən olsunlar. Özlərində Allah atana olmağa qismət eləsin. Allah xoşbəxt eləsin, qoşa qarşısınlar, bir-birini başa düşənlər olsunlar. Belə, bizim də bugün çox gözəl bir toyumuz keçdi. Cavanlara ancaq xoşbəxtlik, səadət, can sağlığı, uzun ömür arzu edirəm. Ağıllı balalardan olsun, Rafiqin həmişə huzurunda, qulluğunda hazır olsunlar. Amin. Gəlin dayağı sayalı olsun, ruzi bərəkətli olsun. Amin. Gözəl ağıllı qızlardan olsun. Amin. Həmişə valideynlərin, böyüklərin kimi sözlərinə baxan olsun. Bir-birini də eşitsinlər. Xoşbəxt olsunlar, sözləri bir gələndən olsun. Allah yarayanlardan eləsin. Amin.